60 gün keçib burada əməliyyatımızdan. Kistektomiya əməliyyatı olubdur. Bunu saxla. Burada böyük bir defekt olub çənədə. O birisi aləti də vermə. Defekt demək olar mentaldan ramusa kimi gedir. Çənənin içinə bu qədər keçir. Burada çənə siniri görünür. Yəni içəriyə də buraya kimi gedir. Çənə kanalının içinə kimi. İşte müalicəmiz əla gedir. 60 gün keçib burada əməliyyatımızdan. Kistektomiya əməliyyatı olubdur. Bunu saxla. Burada böyük bir defekt olub çənədə. O birisi aləti də vermə. Defekt demək olar mentaldan ramusa kimi gedir. Çənənin içinə bu qədər keçir. Burada çənə siniri görünür. Yəni içəriyə də buraya kimi gedir. Çənə kanalının içinə kimi. İşte müalicəmiz əla gedir.